Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda partlayış. Yaralı və ara fövqəladə hallar Nazirliyinin 112-yə qaynar telefon xəttinə Bakı şəhəri, Hətay rayonu, 8 noyabr prospektində yerləşən fərdi yaşayış evində partlayış baş verməsi barədə məlumat daxil olub. Bu barədə Sfera, Azza Nazirliyin mətbuat xidmətindən məlumat verilib. Məlumatla əlaqədar dərhal əraziyə Fünin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb olunub. Hadisə yerində əməliyyat şəraitinin qiymətləndirilməsi zamanı ümumi sahəsi 50 m² olan bir mərtəbəli iki otaqlı fərdi yaşayış evində ilkin ehtimala görə qaz sızması nəticəsində yanğınla müşayiət olunmayan partlayışın baş verdiyi müəyyən edilib. Hadisə nəticəsində evə ziyan dəyib, bir nəfər xəsarət alıb. Fünin qüvvələri tərəfindən hadisə yerində zəruri təhlükəsizlik tədbirləri görülüb.